Bu nedir? Bunu çoban da yazmaz. Sen bir təhrisi olmamsan. Ne bileyim, arxiv belə eləyib. Ay, arxiv nə qayırıb, kim nə yazıb, onun mənim nə dəxli var. Ay kişi, bunu mənim dedem yazmayıb, bu peçatı mənim, bu vayenli biletim burada. Dayanın, göstereyim onu. Bu vayenli bilete peçatı mənim dedem vurub, ha? Levi'de şey olur, Levi'de bu müdafiye nazirliği, bu bina verib, da onu mənim. Bu binadan da istəyirəm onu. İtirmişəm, itirmişəm deyən özüm asmalıyam. İtib bunun təzəsini verdə dublikatı. Gəl, aksat. Mən Baxşov Şöhrət Vaqif oğlu İsmaili rayonundan gəlmişəm. Ne üçün gəlmişsiniz bura? Məni incidirlər. Mən veteran biletimi itirmişəm. Ondan ötürü 3 dəfə müraciət eləmişəm bura. Mənə imtina yazırlar, yazırlar ki, sən uvolt olmamsan. Mən biletimin nömrəsini də göndərdim bura, uvolt olmağım haqqında kağızlar da göndərdim bura. Vayenli biletimi bütün kopyaların, vərəqlərin göndərdim bura. Hamsın deyir ki, yox, sən altdan uvolt olmamsan. Səkdən sonra mən yolunda xidmət eləmişəm. 3 il. 96-cı ildə də hərbidən uvolt olub gəlmişəm. İndi nə qədər eləyirəm, bunların bilmirəm, savadı çatmır. Bir savaddılar. Bunları bura kim qoyub, nəyə görə qoyub? İsmailədən bura gəlmişəm. Bu boyda yol gəlmişəm. Deyirəm, məni qəbul elə. Deyir, telefonla sözü denən da. Telefonla mən sənə bu kağızları göstərə bilmirəm axı. Bu sənin mənə yazdığın bu bir savad məktub var, bu boyda. Bu boyda məktub olar. Bunun içində mən hər şeyi göstərirəm. A kişi. Göstərirəm, biletimin nömrəsidir. Tək mənə verilməyib də, görürsünüz də siyahı nə boydadır. Hələ mən özümə aid olanın götürmüşəm. Əgərlər bu yalan idisə bunu mənə niyə verib? Hansı köpək oğlu verib bunu mənə? İndi niyə vermir bunu mənə? Hələ bir dədəsinə borcum var, gəlib mən ona xahiş eləməliyəm. Mənə deyir ki, get deyir, sonra gələrsən. Mən niyə görə bura 10 dəfə gəlməliyəm? Hansı pulla gəlməliyəm? Xəstə adamam, bu vəziyyətdə gəlib getmişəm. Gəlmişəm deyir. Telefonla deyir, sözü denen. Çıx çölə göstərim də sən bu yazdığın kağızı da. Bu nədir? Bunu çoban da yazmaz. Sən deyir, təxrisi olmamsan. Nə biləm, arxiv belə eləyib. Ay, arxiv nə qayırıb, kim nə yazıb, onun mənə nə dəxli var. Ay kişi, bunu mənim dədəm yazmayıb, bu peçatı mənim, bu vayenli biletim burada. Dayanın, göstərim onu. Bu vayenli biletə peçatı mənim dədəm vurub. Ha? Ayın tarixi ilə 896-dan çıxmışam. 896-dan çıxıb. Həmin günü də 190-a qəbul olmuşam da, qardaş. Bax, bu tarixə gör, burada bir gün yalan var. Bir gün yalan yoxdur ki. O arxivə düşməyib cəhənnəmə düşsün, qara yola düşsün. O arxiv də qara gəlsin. Mənim nəyimə lazımdır? Mən indi burdan, bax, bu deyirəm, bax, bu müdafiə naziri. Cənab Ali Başkomandan. Qardaş, bu cəmaat hökumətə qardaşı niyə çevirirsiniz? Niyə nifrət yaradırsınız bizdə? Belə olmaz axı. Ha, gəlib kimə nə deyirsən, elə bir dədəsinin xarabasına gəlmişəm, ha. Mən elə qəbul edir ki, burada qapıda dayananlar. Yox, gəlmə, girmə. Nə da? Girmə. Mən qulluq eləyəndə sən aşırma şalvarda heç bəlkə yox idin dünyada. İndi mənə yol göstərənlərə bax. Siz neçənci ilin Qarabağ veteranısınız? Mən 1992-ci ildə getmişəm, 96-cı ildə də uğult olub gəlmişəm. 97-ci ildə də mənə, bax bu nazirlik, bu nazirlik mənə bilet verib, göy bilet. Qara, veteran bileti. İndi gəlmişəm, deyirlər ki, yox, biz baxmırıq. Ora get, bura get. Mən hara getməliyəm, mən nə qədər gəzməliyəm bir biletin dalıyacaq. Bununla bağlı məhkəməyə müraciət etmişsiniz? Yox, məhkəməyə niyə müraciət eləməliyəm? Mən ancaq İsmaili rayon vayonkomatına deyirəm. Vayonkomat da mənə deyir ki, bizdən alıblar hər şeyi. Biz daha ancaq səfərbərliyə baxırıq. Özün get. Deyirəm, ki, 3 dəfə məktub yazmışam. Deyir, qardaş, get də ora. Gəlmişəm bura, burdan qapıdan buraxmırlar məni. İndi mən başa çata bilmirəm ki, bunlar niyə görə? Məni içəri buraxmırlar. Nədir, mən silahlıyam, mən girib kimisə öldürəcəm, yoxsa nağa edəcəm. Mən xahiş edirəm, bunları bura prezident qoyub ki, işləyin. Açı işləyin, cəmatı incitməyin. Amma bunlar nağa edir. Bunlar da gəlir elə bir ki, mən bunun evinə gəlmişəm, minnətə gəlmişəm, dilənməyə gəlmişəm. Bir ayıb bilin də. Bu başınızı qoyun ölün də. Siz kimdən əlaqə saxladınız bu sözləri sizə söyləyin? Elbrus Məmmədxanov.
Elbrus Məmmədxanov, sənə deyirəm ki, mən İsmail'dan bura xəstə adamam, gəlmişəm. Məni qəbul elə. Niyə qəbul eləmirsən? Aşı otağıma bıraxmırlar, özün düş gəl bura. Bir mavin videos, deyir telefonla sözü denəndə, telefonla mən bıçağı sənə nətər göstərim. Düş gəl aşağıda. Oturublar burada elə bil ki, nədə? Kefə gəliblər bunlar. Hamısı bir savaddır. Heç birinin də savadı yoxdur. Komissiyanın üzvü deyir, təsdiq eləyib onu. Ay, komissiyanın üzvü çox nahaq eləyib. Başında daşa döyüb. Mənim vayinli biletim var. Peçatım yoxdur. Bu peçatı bura vuran adam olub. Bu peçatı mən vurmamışam bura. Bunu kambirik vurub, 896'dan çıxmışam. Həmin gündə 190'a qəbul olmuşam. Siz qəbul şöbəsində olmuşsunuz ümumiyyətlə? Mən burada qəbul şöbəsində dedim, bu sercantdan nəmlim elədilər ki, yox, bura girmək olmaz, nə bilim, nədir, nədir ölü. Güyə mənim bombam var, buranı partladacam, nə qayracam. Ay, bir adamın dinliyində, nə olar o? Mən İsmail'dan bura gəlmişəm, ayıb da ölü. Mən bu boyda xərç çəkib, bıçası baxdımda yol gəlmişəm oradan bura. Qardaş, bir məni qəbul elə bir sözümü deyim də sənə də. Deyəcəyim bu qədər, ancaq Allaha qurban olum ki, Cənab Ali Başkomandan mənim sözlərimi eşitsin. Ha, bunları çıxar deyə buradan, qardaş. Bunlar işləmirlər. İşləmir heç biri. Hamısı da savadsızdır.